Pencerenin sonunda Müslümanlar falan da gidip orada gezer yerdiler. Olduğumuz ərazi sizə hansısa xarab balığı xatırlatsa da, bura 1915-ci ildə Hacı Əmrah tərəfindən tikilən tarixi memarlıq abidəsi hamamdır. Amma artıq hamamda hər şey qırıq sökük vəziyyətdədir. Həmçinin onu da qeyd edeyim ki, Hacı Əmrahın nəvəsinin bizə verdiyi məlumata görə hamam artıq həm tüfeyli həyat tərzi sürən, eyni zamanda narkomanların məskəninə çevrilib və bunu sübut eləyən bəzi məqamlar var. İndi onu sizə göstərəcəyik. Bax belə hamamda bu cür şpristlərə də rast gəlmək mümkündür. Narkomanlar girirdi içeriye oradan, pencereden. Girirdiler, berbat günü yatırdılar geceler burada. Sonra bir de haber tuttum ki burada narkomanlar yatırlar. Oranı da sındırmışlar penceresini, tahta pencereydi. Oranın daşına dikildi, benzine. Bu kapısına da demir roşatka saldım ben. Svarka götürüb alınmışdılar dəmir roşotkasını, narkomanlar metallama verməyə, harasa verməyə. Təzədən o dəmir roşotkanı saldım, qıfıldadım ağzını qaldı. Bu da həcdən gələndən sonra bu hamamı tikdirib. Niyyəti olub ki, kənd üçün hamamı tikdirib. Bura kəndin tikilən, bu indiki yer kəndin axırı olub. Kənddən kənarda olub bu hamam. Hamamın orada ərəb dilində yazılıb. Əcəmrah isə evladı, ərəb dilində deyil. 90-cı ilə qədər Sovet Hökumətinin vaxtında bura işləyib. Sovet hökuməti davana qədər bura işləyib hamam. Gələn gedən də var. Gəlib gedən vardı. Məsələn, tək günlər qadınlar gəlirdi. 1, 3, 5. Süt günlər kişi hamamı idi. Hamam yerli əhəmiyyətli tarix memarlıq abidəsi kimi dövlət qeydiyyatındadır. 1915-ci ildə inşa olunmuş hamam uzun illər qəsəbə sakinlərinin istifadəsində olub. Tarixi abidələr İnvestisiya layihələrinin siyahısına daxil edilərək mərhələli şəkildə bərpa konservasiya işləri həyata keçirilir. Qeyd olunan tarixi abidədə növbəti illərdə bərpa konservasiya işlərinin aparılması nəzərdən keçiriləcəkdir.